Salam kanalımızın dəyərli izləyiciləri. Yasamal rayonunun Şərifsadık küçəsində ATS-in yanında, mərkəzi ATS-in yanında İnşaqlar metrosuna 3-4 dəqiqəlik piyada məsafədə demək olar ki, düz yanında yerləşən 17 mərtəbəli binanın 9-cu mərtəbəsində 3 otaq, 120 kvadrat metr, təmirdən sonra yaşayış olmayan, təzvi dəyərinə ucuz qiymətə satılan bir mənzilimiz satışa çıxmışdır. Bura mənzilimizin giriş hissəsidir. Gördüyünüz kimi mənzildə ümiyyətlə yaşayış olmayıb. Dəyərli izləyicilər, video kəsməzdən öncə xahiş olunur, videonun saq küncündə yerləşən kanal abunə ol düyməsini basaraq bizə dəstək ola bilərsiniz. Çox ideal bir mənzildir. Təcili dəyərli uzus qiymətə satılır. Girişdə solda görürsünüzmü? Geniş bir keyfiyyətli dəhliz mebeli var ışıq sistemləri hamısı ayrı şəklilib, damafonu var, kamera sistemi var. Döşəmə mənzildə parketdir. Bahalı parketin xarixdən gətirilmiş parketdir və super vəziyyətdədir. Mənzilə ümumiyyətlə 5-6 ildə təmir olunub, ancaq yaşaş olmuyor. Burda girişdə sağda mənzilimizin mətbəx studiyo şəklində geniş zalı və mətbəxi yerləşir. Mənzildə 2 Mitsubishi kondisioner də var, onu da qeyd etdim. Bunlar gördüyünüz əşyalar hamısı qiymətə daxildir. Mənzil squarznoydur, yəni gəlçəkən mənzildir. Hər iki tərəfə panoraması var. Mənzilin heç bir otaqdan qarşısı kəsilmir. Bu da mənzilimizin soyucusu belə yığılır, yığılıb, şqa bahalı mətbəx mebeli yığılıb. Mətbəxdən balkona çıxışı var. Sizi panorama ilə tanış edim. Gördüyünüz kimi bura düz İnşaatçılar metrosudur, dəyərli izləyicilərimiz. Yəni İnşaatçılar metrosuna 3-4 dəqiqəlik məsafədir. Önü açıqdır. Qarşısını heç nə kəsmir və bina tikmək kimi təhlükəsi də yoxdur. Darısında həyət evləri yerləşir. Mənz ə, mənzildə, dəyərli izləyicilər, istilənmə sistemi də kombidir. İndi sizi mənzilin digər otaqları ilə tanış edim. Ev sahibi xaricdə yaşayır və Azərbaycana gəlib mənzili yenə satmaq istəyir, satıb çıxıb getmək istəyir yenə ölkədən. Ona görə də aşağı qiymətə satır. Hər hansı bir ideal layihəsi var. Sağ-sol otaqlar yerləşir. Burada sağda mənzilimizin geniş bir yataq otağı var. Yataq otağından da balkona çıxışı var. Burada da həmçinin konsernimiz var. Heç istifadə olunmayıb. Təmirli balkonları var. Mənzilin sahəsi 120 kvadratmetrdir. 17 mərtəbəli, qazlı, qutçalı mənzildir. 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. 3 otaqlıdır. Burada mənzilimizin sağda bir hamam tuvaleti yerleşir. Burada da abi, şıkaf da yığılıb. Duş kabini de yığılıb, değerli izleyicilerimiz. Bunlar hamısı Amerika'dan getirilib. Mənzilin başlanğıc qiyməti, dəyərli izləyicilər, 170 min manatdır. Yəni dəyərindən qat-qat ucuz qiymətə satırıq sahibi. Mənzilin bazar qiyməti 220 min manatdır. Burada da bir tualetimiz yerləşir. Təxminən burada yanda mənzilin əlavə geniş bir qladovkası da var. bursa mənzilin digər yataq otağı yerləşir, geniş. Bu yataq otağından da mənzilin balkona çıxışı var. Mənzildə 3 balkon var. Gördüyünüz kimi bu istiqamətdə şəhərə tərəf baxır. Burada da önü açıqdır. Gün düşən mənzildir, yer çəkəndir. Qarşısında bina tikmək kimi təhlükəti yoxdur və sizin ideal panoraması var. Bir də ümumi olaraq xatırladıram dəyərli izləyicilərimiz, Mənzil Yasamal rayonu Şəribzadə küçəsində mərkəzi otelin yanında yerləşən 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir, qazlı kupcalı, tam yaşayışlıq binadır. 3 otaqdan ibarətdir, sahəsi 120 kvadratmetrdir. Squaznoydur, döşəmə parketdir. Ya yəni, super vəziyyətdədir, yerində cızıq yoxdur. Ümumiyyətlə mənzildə təmirdən sonra yaşayış olmayıb. Ev sahibi xaricdə yaşayır. Həçob indi gəlib evini satır, çıxıb gedir xaricə. Ona görə dəyərindən aşağı qiymət qoyub 170 min manat. Real alıcı ilə ev sahibi qiymətdə danışıq aparacaq. Mənzilin sənəddə qutsa dəyərlidirlər. Qutçasında 101 kvadrat yazılıb, balkonlar və alçıcılma divarlarla sıxıldıqdan sonra 101 kvadrat yazıldı. İstilik sistemi də kombidir. Ətraflı suallarla bağlı aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bütün suallarınız cavablandırılacaq. Xahiş olun real alıcılar narahat etsin. Belə dəyərli izləyicilərimiz İnşallah növbəti videolarımızda görüşərik. Kanalımıza da abunə olmağı unutmayın. Bizi izləmələ qalın. Diqqətinizə görə minnətdaram.